Ayrılıqlar haqqında danışmaq istərdim. Hansı ki, hər bir insanın mütləq ki həyatında bir dəfə də olsun ən çox sevdiyi birindən ayrılaraq zərbə alır və bu onun böyməyinə, həyata baxış tərzinə təsir edərək əslında zəif deyil də daha güclü insan olmağınə şərait yaradır. Bəli, bu ayrılıqların yaxşı tərəfidir. Bəs pis tərəfləri nədir? Kədər, aşırı emosionalıq, baxdığın hər yerdə onu görmək və xatırlamaq Sual versəm ki, nə qədər insan kibar şəkildə ayrılıbdı? Düşünürəm ki, bunun cavabı bir əlin barmaq hesabına keçməyəcək qədərdir. Çünki ayrılıq də mədəniyyətin bir növüdür. İnsanın əsl üzünü göstərən situasiyalardan biridir. Çalışın ki, yoldaşlarda və xatirələrdə gözəl qalın. Yaxşı ki, alınmadı. Sən nəfis insan imişsən. Əsl üzünü indi gördüm deyərək deyil. Bir əmir yoldaşınızda gözəl qalacağınız xatirələrlə bir-birinizi hər zaman anın. Sevgini gözəl yaşadığınız kimi ayrılığı da gözəl bitirməlisiz. Qarışıq və ya təkliklərlə deyil, bir-birinizin həyatına qatdığınız gözəlliklərə görə təşəkkür edərək uzaqlaşmalısınız. Ən azından dünya nə qədər böyük yer olsa da, mütləq ki, bir gün hər dəsə üzlə gələcəksiniz. Salam verəcək mərhəmətiniz və qəlbinizdə zəriflik qalmış olsun.